Aydın Əhmədov adına şəhər 6 saylı körpələr evi uşaq bağçasının əsaslı təmirinə ötən ilin dekabr ayında başlanılıb. Uyğunlaşdırılmış binada yerləşən köhnə bağçada körpələrin normal təlim tərbiyəsi üçün heç bir şərait yox idi. 2012-ci ilin may ayında baş verən yeraltı təkanlardan sonra bağça qəzalı vəziyyətə düşdüyündən burada təlim tədris prosesi tamamilə dayandırıldı. Müasir tələblərə uyğun şəkildə təmir edilməklə yanaşı, əlavə tədris korpusu ilə təmin olunmuş yenilənmiş körpələr evi uşaq bağçası 95 yerlik olmaqla 5 qrupdan ibarətdir. Açılış mərasimində çıxış edən rayon icra hakimiyyətinin başçısı Mübariz Əhmədzadə, müəssisədə tərbiyə alacaq körpə fidanları, valideyn və müəllimləri təbrik edib. Bağçanın təmirində əməyə keçən hər kəsə öz minnətdarlığını bildirib. Açılışın rəmzi sayılan qırmızı lent kəsildikdən sonra iştirakçılar burada yaradılan şəraitlə yaxından tanış olublar. Zaqatalanın ən ucqar yaşayış məskənlərindən biri olan Lahıç kəndində də dövlət vəsaiti hesabına inşa edilən 2 mərtəbəli 35 yerlik körpələr evi uşaq bağçası istifadəyə verilib. Burada uşaqların normal tərbiyə alması üçün hər cür şərait yaradılıb. Açılış mərasimində çıxış edən müəllim və valideynlər körpələrə göstərilən diqqət və qayğıya görə ölkə başçısına minnətdarlıqlarını bildiriblər. Çıxışlardan sonra açılış mərasiminin rəmzi sayılan qırmızı lent kəsilib. Sonra tədbir iştirakçıları burada yaradılmış şəraitlə tanış olublar. Digər körpələr evi isə Danaçı kəndində istifadəyə verilib. 40 yerlik 2 qrupdan ibarət müəssisənin tikintisinə 2013-cü ilin oktyabr ayında başlanılıb. 2 mərtəbəli bağça müasir tələblərə uyğun şəkildə bütün lazım avadanlıqlarla təmin olunub. Tədbirdə çıxış edənlər Ulu Öndər Heydər Əliyevin layiqli davamçısı İlham Əliyevin və ölkəmizin birinci xanımı Heydər Əliyev fondunun prezidenti Mehriban xanım Əliyevanın təhsilə göstərdiyi qayğını yüksək qiymətləndiriblər. Mən çox təşəkkürümü bildirirəm bizim prezidentimizə, icra başçısına belə bir möhtəşəm bağça verilibdi bizim uşaqlarımıza. Çox təşəkkür edirəm. Çox bizim arzumuz idi ki, bizim kəndimizdə belə bir bağça təşkil eləsinlər, böyük bir bağça tikilsin. Sezer Əsılqızı, Vüsaliyyə Cərçiyeva, Bəşir Rəhimov, Kanal S Xəbər. Sevda Rəsulqızı, Vüsaliyyə Cərçiyeva, Bəşir Rəhimov, Zaqatala. Və biləsiniz ki, bu bağça biraz dövlət büdcəsi hesabına, rayon icra hakimiyyəti şəhərinə həyata keçirilir. Təşəkkür edirik ki, bizlərə belə diqqət və qayğı ilə yanaşır. Eyni zamanda rayon təhsilinin... Əliyevin, Zaqatala rayon icra hakimiyyətinin başçısı Mübariz Əhmədzadənin səyi nəticəsində kənd... Hörmətli Mübariz müəllim, hörmətli qonaqlar, valideynlər adından sizi salamlayıram. Kəndimizə xoş gəlmisiniz deyirəm.